Hürmetli talebelerimiz, hürmetli diğer dinleyiciler, bugün ben Mingəçevir Dövlət Universiteti İqtisadiyyat Kafedrasının baş müəllimi Arif Tağıyev, Milli İqtisadiyyatın İnkişafının Tənzimlənməsi fənnindən növbəti video dərsi sizə təqdim edirəm. Mövzu Milli İqtisadiyyatın Elmi Texniki Potensialı və İnnovasiya Fəaliyyətinin Tənzimlənməsidir. Bu fən əsasən iqtisadiyyat ixtisası üzrə təhsil alan tələbələrə istiqamətlənmişdir, lakin eyni zamanda iqtisadiyyatın tənzimlənməsi fəni tədris olunan digər ixtisas qruplarında da bu mühazirənin dinlənilməsi və öyrənilməsi sərfəli ola bilər. Bugün təqdim elədiyimiz mövzu sayca 8-ci mövzudur və əsasən aşağıdakı plan əsasında sizə təqdim oldu. Birinci, elmi-texniki potensialın mahiyyəti və milli iqtisadiyyatda onun rolu. İkinci, milli innovasiya sisteminin formalaşması zərurəti və onun əsas istiqamətləri. Üçüncü, innovasiya fəaliyyətinin müasir dünya təcrübəsi və dördüncü, Azərbaycan dövlətinin innovasiya siyasəti və onun reallaşdırılması mexanizmləri. Gördüyünüz kimi, mövzu kifayət qədər aktual bir məsələni əhatə edir. Bugün dünya təsərrüfatı sistemi, milli iqtisadiyyatlar özünün inkişaf səviyyəsinə görə elə bir həddə çatmışdır ki, artıq bütün istehsal, bütün idarə etmə sistemi elmi-texniki potensialdan, innovasiya fəaliyyətindən tam asılı bir vəziyyətdədir. Odur ki, ümumən milli iqtisadiyyatın resurs potensialı içərisində bugün elmi-texniki potensial xüsusi bir yerdir və o ölkənin əsas güc göstəricilərindən biri hesab edilir. Təsadüfü deyildir ki, bugün inkişaf etmiş ölkələr anlayışı daha çox innovativ iqtisadiyyatla, innovativ idarə etməklə əlaqəli bir anlayışdır. Bugün dünya təsərrüfatının sürətlə qloballaşması şəraitində yüksək texnologiyalar, innovasiya və kommunikasiya texnologiyaları, elmi-texniki tərəqqi və innovasiya fəaliyyəti iqtisadi inkişafın əsas amillərindən və hərəkət verici qüvvələrindən birinə çevrilmişdir. Elmi potensial dedikdə bu çox geniş əhatəli, geniş diapazona malik bir kateqoriya kimi anlama gəlir. O özündə ölkənin elmi biliklər, ixtiralar, patentlər, innovasiyalar, texniki texnoloji vasitələr, yeni texnologiyalar, elmi kadr ehtiyatları və digər vasitələrin məzmusunu özündə birləşdirir. Təbii ki, bunun kökündə, bunun bünövrəsində əsas etibarı ilə elm dayanır. Elmi-texniki tərəqqi sahəsində fəaliyyət əsasən, bax, aşağıda qeyd edilən 3 mərhələdən ibarətdir. Birinci, fundamental tədqiqatlar, ikinci, tətbiqi tədqiqatlar və üçüncü isə elmi tədqiqatların nəticələrinin istehsala tətbiqi. İlk növbədə fundamental tədqiqatlar nə deməkdir? Fundamental tədqiqatlar və ya elmi axtarışlar hər hansı bir problemin və ya prosesin əsaslarının yaradılmasına yönəldilən bir elmi fəaliyyət sahəsidir. Hər hansı bir yeni kəşf milli sərvətin müəyyən bir elementinə çevrilir və ya ictimai əməyə çevrilir. Tətbiqi tədqiqatlar isə daha konkret istiqamətlidir.
Yani onun məqsədi hər hansı bir istehsal potensialını və ya yeni əmtələrin kəsb olunmasına yönəldilir. Onun nəticəsi yeni məhsul və ya yeni texnologiyanın yaradılmasına xidmət edir. Üçüncü burada istiqamət isə artıq elmi tədqiqatların nəticələrinin istehsala tətbiqidir. Bu yeni bir sahəni, yəni innovasiyanı yaradır, innovasiya fəaliyyəti sahəsini yaradır. Ümumiyyətlə, elmi-texniki potensial milli iqtisadiyyatın qeyd elədiyimiz kimi əsas hədəflərindən biridir. Yəni, elmi-texniki potensial milli iqtisadiyyatın potensialının əsaslarından birini təşkil edir. Eyni zamanda elmi-texniki potensial özündə müəyyən resursları, müəyyən potensialları birləşdirir. Yəni, onun tərkibi əsasən, onun tərkibinə aşağıdakiləri aid etmək olar. Birinci, bu nədir? Bu, ilk növbədə kadr potensialdır. Yəni, milli iqtisadiyyatın elmi-texniki potensialının əsas şərtlərindən biri mövcud ölkənin kadr potensialdır. Bu, alimlər, elmi-pedagoji kadrlar, mühəndis-texniki işçilər, ixtiraçılar, və digər elmi tədqiqat işçilərini nəzərdə tutur. Kadr potensialı nə qədər yüksək olarsa, ölkənin elmi-texniki potensialının da artma imkanları bir o qədər yüksək ola bilər. Təsadüfü deyil ki, bugün inkişaf etmiş ölkələrin əksəriyyəti məhz kadr potensialına görə, kadr potensialının inkişafına göstərdikləri diqqətə, dəstəyə görə belə bir səviyyəyə çatmışlar. İkinci maddi-texniki resurslar. Maddi-texniki resurslar dedikdə biz elmi tədqiqat və mühəndis texnoloji işlərin yerinə yetirilməsi üçün mövcud olan elm və təcrübə müəssisələrin əsas və dövriyyə fondlarının mövcudluğunu başa düşürük. Tutaq ki, elmlər akademiyası, onun ayrı-ayrı institutları, mühəndis-texnoloji qurğular, müəssisələrin yaratdığı, bu sahədə yaratdığı elmi-texniki tədqiqatlar aparan institutlar və s. bu kimi deməli, resurslar, maddi-texniki resurslar sahəsinə aid edilir. Üçüncü, informasiya potensialı. Yəni, artıq elmi tədqiqat, onların nəticələrinin və yaradılmış yeni texnologiyaların təbliğinin informasiya təminatı, onların reklamlaşdırılması, onun satılması üçün müəyyən tədbirlərin görülməsi, ümumiyyətlə onun informasiya təminatının imkanlarının mövcudluğu. Bu da əsas məsələlərdən biridir, çünki bugün inkişaf etmiş dünya ölkələrinin əksəriyyətinin ixrac məhsulları içərisində yeni texnologiyalar, elmi-texniki biliklər, elmi-tədqiqatlar əsas yerlərdən birini tutur. Və nəhayət dördüncü, təşkilati, iqtisadi və idarə etmə potensialı. Elmi-texniki tərəqqinin inkişafının təşkili, onun idarə etmə potensialı nə qədər yüksəkdirsə, eyni zamanda bura iqtisadi potensial da əlavə etsək, bu milli iqtisadiyyatın elmi-texniki potensialının inkişafında xüsusi əhəmiyyət kəsb edər. Bilər. Bu elm və texnikanın birgə fəaliyyətinin ümumiləşdirən üsul və vasitələrin məzmusu iqtisadi təminatı və idarə edilməsi kimi başa düşülür. Beləliklə, bütün bu məsələlərin bir vacib şərti də mövcuddur ki, o da elmi-texniki tərəqqinin tətbiqinin səmərəliyi məsələsidir. Burada bu səmərəlilik məsələsinə, yəni elmi-texniki
tərəqqinin səmərəliyi amillərinə əsasən üç istiqamətdə yanaşmaq mümkündür. Birinci, iqtisadi səmərəlilik, ikinci, texnoloji səmərəlilik və sosioloji səmərəlilik. Buradan aydın olduğu kimi, elmi-texniki səmərəlilik həm iqtisadi baxımdan səmərəli olmalı, həm texnoloji tələbatlara cavab verməli, yəni texnoloji səmərəlilik olmalı, həm də sosioloji cəhətdən o səmərəli olmalıdır. İqtisadi səmərəlilik dedikdə bu nə deməkdir? Yəni, müxtəlif elmi-texniki yeniliklərin istehsalın nəticələrinə təsirini müəyyənləşdirməyə imkan verir. Yəni, yeni yaradılan hər hansı bir elmi-texniki amil, onun istehsala tətbiqi, innovasiya, iqtisadi cəhətdən səmərəli olmalıdır. Yəni, bugün biz bilirik ki, innovasiya fəaliyyəti ən çox maliyyə cəlb edir, maliyyə innovasiya şəraitində ən çox maliyyə resursları tələb edən bir sahədir. Yəni, onun ona çəkilən xərclər iqtisadi baxımdan səmərəli olmalıdır. Yəni, biz innovasiyanı sadəcə innovasiya xatirinə deyil, oradan daha çox iqtisadi səmərəlilik etmək, əldə eləmək üçün tətbiq eləməyi nəzərdə tutmalıyıq. Bu baxımdan, deməli, elmi-texniki tərəqqi iqtisadi baxımdan səmərəli olmalıdır. İkinci, texnoloji səmərəlilik. Texnoloji səmərəlilik bu yeni yaradılan texnika, texnologiya əvvəl istifadə olunanlara nisbətən daha səmərəli olmalıdır. Yəni, ona çəkilən xərc özünün bəhrəsini verməlidir. Bu texnoloji baxımdan yeni iş yerlərinin yaradılması, əməyin yüngülləşdirilməsi, daha çox məhsul istehsalına şərait yaratmalıdır. Üçüncü isə sosioloji səmərəlik. Sosioloji bu, insan amili ilə bağlı olan bir məsələdir. Yəni, işçilərin həyat və əmək şəraitinə təsirini müəyyən edən bir göstəricidir. Yəni, insanların əmək şəraitinin yüngülləşdirilməsi, onların daha çox gəlir əldə etməsi və s. bu kimi məsələlərə təhlükəsizlik, iş şəraitinin yaradılması kimi məsələlərə xidmət etməlidir. Bu əsas məsələlər, deməli, elmi-texniki tərəqqinin, istehsalat tətbiqinin nə dərəcədə səmərəli olduğunu bir daha sübut edir. İkinci məsələyə biz diqqət yetirək. Burada əsas məsələ hər bir ölkənin milli innovasiya sisteminin yaradılması zərurətidir. Yəni, elmi-texniki tərəqqinin inkişafı, elmi-texniki tərəqqinin ölkə iqtisadiyyatına, milli iqtisadiyyata təsiri ilk növbədə ölkədə milli innovasiya sisteminin yaradılması ilə bağlıdır. Bugün yüksək texnologiyalar, elmi-texniki tərəqqi, innovasiya fəaliyyəti inkişaf etmiş milli iqtisadiyyatın əsas atributlarından birinə çevrilir. Odur ki, hər bir dövlət özünün milli innovasiya sisteminin yaradılmasında maraqlıdır. Bugün innovasiya çox populyar bir termin olaraq deməli bizim ictimai həyata daxil olubdur. İnnovasiya termini müəyyən qədər yenilik yaratma, yeniləşmə, yaxşılaşma məfhumunu ifadə edir. Və ilk dəfə, əgər tarixə bir istinad isə, ilk dəfə 19-cu əsrin əvvələrində bu termin meydana gəlmişdir və onu iqtisadiyyata ilk dəfə, deməli, Avstriya alimi sonradan o Amerikaya köçmüş, Joseph Schumpeter tərəfindən deməli, irəli sürülmüşdür. O hələ özünün 1911-ci ildə nəşr etdiyi İqtisadi inkişaf nəzəriyyəsində iqtisadi inkişafda yeni kombinasiyalar məsələsinə baxmışdır.
Ve o belə qeyd eləmişdir ki, iqtisadi inkişaf innovasiya prosesini əmələ gətirir və bu yeni kombinasiyaların yaradılması, yeni elmi texniki tərəqqinin istehsala tətbiqini deməli təbliğ etmişdir. Schumpeter inkişafda aşağıdakı deməli 5 dəyişikliyi daha məqbul hesab etmişdir. Birinci, istehsalda yeni texnikadan, texnoloji proseslərdən istifadə edilməsi. İkinci, yeni xüsusiyyətli məhsulun tətbiqi. Üçüncü, yeni xammaldan istifadə edilməsi. Dördüncü, istehsalın təşkilinin və onun maddi texniki təminatının dəyişməsi. Və beşinci, bazarın yeni təsirat formasının yaradılması. Təsəvvür edin ki, bu 1911-ci ildə irəli sürülmüş bir nəzəriyyə, bir təklif idi. İrəli sürülən yeni bir fikir idi. Və bugün müasir innovasiya siyasəti məhz bax bu məsələlər üzərində öz əksini tapmışdır. Ümumiyyətlə, milli innovasiya proqramlarının müəyyən bir vəzifələri olmalıdır. Hər bir dövlət özünün müasir dövrdə xüsusi innovasiya proqramının hazırlanması və həyata keçirilməsi üçün deməli, xüsusi səy göstərməlidir. Bu, günün ən aktual problemlərindən birinə çevrilir. Milli innovasiya proqramlarının əsas vəzifələri nədən ibarət olmalıdır? Birinci, milli innovasiya sisteminin yaradılması, ölkənin milli innovasiya sisteminin yaradılması. İkinci, bu sistemin hüquqi normativ bazasının yaradılması, yəni müvafiq qanunların və normativ hüquqi sənədlərin hazırlanması, yaradılması və onların tətbiqi. Üçüncü, sistemin maddi, texniki və iqtisadi bazasının yaradılması. Bu da əsas şərtlərdən biridir, biz bunun haqqında qeyd elədik. Yəni, milli innovasiya sisteminin mövcudluğu, yaranması üçün ilk növbədə onun bu sistemin maddi, texniki və iqtisadi bazasının yaradılmalıdır. Növbəti məsələ ölkənin, regionların, müəssisələrin və elmi təşkilatların intellektual potensialının yüksəldilməsi. Bu, təbii ki, həm ölkə miqyasında, həm regionlar miqyasında, həm ayrı-ayrı iqtisadi subyektlər, müəssisələr, elmi təşkilatlar miqyasında intellektual potensialın yüksəldilməsi ilə bağlıdır. Yəni, kadrların intellektual potensialının, təhsil səviyyəsinin, onların idarə etmə, mühəndislik, texniki tərəqqiyə olan münasibət sahəsində potensialının yüksəldilməsi nəzərdə tutulur. Və sonuncu, elmi işçilərin, ixtiraçıların, mühəndis texniki işçilərin yaradıcılıq fəaliyyətinin yüksəldilməsi. Bu da bundan əvvəlki sualla bağlı bir məsələdir. Yəni, əsas məsələ ölkədə bu sahə ilə məşğul olan işçilərin yaradıcılıq fəaliyyətinin yüksəldilməsi üçün müvafiq, deməli, texnologiyanın yaradılması, müvafiq idarə etmə sisteminin yaradılması, onların stimullaşdırılması istiqamətində, onların təbliği istiqamətində və s. Təbii ki, bu sahədə dövlətin rolu əsas şərtdir. Burada əgər biz xarici təcrübəyə baxsaq, görərik ki, inkişaf etmiş dövlətlərin əksəriyyətində iqtisadiyyatın real sektoruna cəlb edilən innovasiya resurslarının böyük hissəsi dövlətin üzərində və təbii ki, daha böyük hissəsi isə müxtəlif firmaların, müəssisələrin payına düşür.
Mesela Amerika Birleşmiş Devletleri'nde, Büyük Britanya'da, Fransa'da, Çekya'da, Almanya'da ve diğer bu gibi ülkelerde yeni teknolojilerin maliyeleştirilmesinin 60-70%, Japonya'da ise daha çok 80%'e kadar iri firmaların payına düşür. Yani bu işte daha çok devletle birlikte eyni zamanda firmalar, müesseler maraqlı olmalıdırlar. Təəssüf ki, Azərbaycanda bu sahədə vəziyyət o qədər də hal-hazırda qənaətə bəxş deyil və elm sahəsində əsas maliyyələşmə, əsas güc daha çox dövlətin üzərində düşür. Biz bu məsələyə baxacaq, qaydacaq. İndi isə mən sizin diqqətinizə Milli İnnovasiya Sisteminin tərkib hissəsi təqdim eləmək istəyirəm. Ölkənin milli innovasiya sisteminin tərkibi nədən ibarət olmalıdır? Bu birinci funksional innovasiya, ikinci sahəvi innovasiya və regional innovasiyanı özündə birləşdirməlidir. Funksional innovasiya dedikdə, hər hansı bir funksiyanın həyata keçirilməsi, məqsədli bir məsələnin həlli üzərində qurulan innovasiya. Sistemli innovasiya fəaliyyətidir. Müəyyən bir funksiyanın yerində yetirilməsinin təmin olunması. Sahəvi funksiya biraz geniş, əhatəli məsələdir. Bu, ayrı, ölkə iqtisadiyyatının ayrı-ayrı sahələrinin innovativ iqtisadiyyatının təşkili, məsələn, sənaye sektorunun, kənd ayrı-ayrı sənaye kompleksinin, sonra digər onun alt sahələrinin inkişafı, eyni zamanda infrastruktur sahələrinin innovasiya təminatı və üçüncü isə regional innovasiyadır. Milli iqtisadiyyatın, milli innovasiya sisteminin əsas məsələlərindən biri onun regionlarının innovativ iqtisadiyyat nöqteyi nəzərində bərabər səviyyəli inkişafı deməli, əsas səhətlərdən biri olmalıdır. Burada eyni zamanda innovasiya iqtisadiyyatın çox sahəli, çox eyni zamanda onun strukturunda da öz əksini tapır. Yəni, bugün innovasiya fəaliyyəti, texnoloji innovasiya, ekoloji innovasiya, iqtisadi innovasiya, sosial innovasiya, siyasi innovasiyalar kimi çıxış edir və hər biri özünün fərqli istiqamətləri, xüsusiyyətləri, məqsədləri, təyinatları ilə səsləndirilir. Bugün dünya iqtisadiyyatında inteqrasiya və orada müvafiq yer tutmaq üçün rəqabət qabiliyyətcə davamlı məhsul istehsalı təmin olunmalıdır. Bu əsas öz əksini isə yeni texnologiyalar və innovasiyalarda tapır. Bax ki, bugün bizim ölkəmiz dünya bazarlarına əmtəə ilə çıxmaq istəyirsə, dünya bazarlarında rəqabət qabiliyyətli bir istehsalçı kimi əks olunmaq istəyirsə, yəni təmsil olunmaq istəyirsə, deməli, onun istehsal elədiyi məhsul yeni texnologiyalara, innovasiyalara dünya təsərrüfatında qəbul olunmuş yeni standartlara uyğun gəlməlidir. Burada ən səmərəli üsullardan biri innovasiya təyinatlı texnoloji mərkəzlərin, texnoparkların yaradılması və innovasiya fəaliyyətinin gücləndirilməsidir. Bu sahədə deməli, ölkəmizdə kifayət qədər son illərdə tədbirlər həyata keçirilir. Bu bizim növbəti suallarımızda bir məsələyə deməli, qayıdacaq. İndi isə mən eyni zamanda deməli, üçüncü sualda sizin diqqətinizə çatdıracağım bir neçə vacib məsələyə qayıtmaq istəyirəm.
beynəlxalq təcrübədə ümumiyyətlə belə qeyd edək ki, innovasiya siyasəti kifayət qədər gənc bir fəaliyyət sahəsi olsa da, bu sahədə müəyyən təcrübə artıq toplanmış və fərqli modellər yaranmışdır. Müəyyən ölkələr intisab etmiş Amerika Birləşmiş Ştatları kimi Yaponiya, Böyük Britaniya, Almanya, İsrail və digər Avropa ölkələri kimi ölkələr hər biri özlərinə məxsus müəyyən fərqli modellər yaratmışlar. Məsələn, bugün Fransa modeli ilə bax ki, Yapon modeli innovasiya sahəsində bir-birindən təbii ki, fərqlənir. Cənubi Koreya modeli, Çin modeli, Hindistan modeli, Singapur, Tayvan və Asiyanın digər ölkələri bu sahədə özlərinə məxsus xüsusi, deməli, inkişaf yolu keçmiş və xüsusi modellər yaratmışlar. Və artıq mən bayaqları qeyd elədiyim kimi, hər bir ölkə özünün milli innovasiya modelini, sistemini yaratmışdır. Əgər yenə tarixə istinad eləsək, məsələn, ədəbiyyatlarda qeyd olunub ki, ABŞ 1960-cı illərin əvvəlindən, Tayvan 70-ci illərin, 1970-ci illərin əvvəlindən, İsrail, Cənubi Koreya, Singapur 1980-ci illərin əvvəlindən, Finlandiya 1900-cü illərin əvvəlindən artıq özlərinin milli innovasiya modellərini yaradaraq qısa müddət ərzində milli iqtisadiyyatın davamlı inkişaf mərhələsinə keçidini təmin edə bilmişlər. Təsadüfi deyil ki, bugün dünya təsərrüfatında yeni texnologiyaların tətbiqinə yönəldilən xərclərin təxminən 1/3 hissəsindən çoxu ABŞ-ın payına düşür. Bu, kifayət qədər böyük rəqəmdir və cəmi Avropa ölkələrinin xərclərindən daha çoxdur. Belə ki, bu sahədə ikinci yerdə olan Yaponiya bu bölgədə təxminən 18%, Almaniya 7%, İngiltərə 6%, Çin 2% malikdirlər. Təbii ki, bu göstəricilər ilbəil dəyişir, müasir son illərdə kifayət qədər dəyişmişdir, amma bu bir statistik rəqəm kimi sizin diqqətinizə çatdırmaqda məqsəd ondan ibarətdir ki, İnkişaf etmiş, xüsusilə sənayecə inkişaf etmiş ölkələrdə dövlətin innovasiya fəaliyyətinə, elmi-texniki tərəqqiyə diqqəti nə dərəcədə yüksəkdir. Və eyni zamanda inkişaf etmiş Avropa ölkələrində elmə ayrılan vəsait təxminən dövlət büdcəsinin 4-6%-ını təşkil edir. Eyni zamanda Almaniyada tutaq ki, bu rəqəm ümumi daxili məhsulun 2-3%-nə, Fransada 2%-dən çoxuna, Rusiyada 1%-nə, Yaponiyada isə 3,1%-nə bərabər olmuşdur. Bu, yenə qeyd edirəm, müəyyən dövrlərin statistik rəqəmidir. Yeni statistikada son dövrlərdə ola bilər ki, bunlar sürətlə dəyişirlər. Və beləliklə gördüyümüz kimi bu günləri dünya təsərrüfatı sistemində bu ölkələr özlərinin milli innovasiya sistemini yaradıb, elmi-texniki tərəqqi yeni texnologiyaların işlənməsinə diqqət yetirilir. Bu ölkələr xüsusilə inkişaf etmiş, bu ölkələr dünya ticarət bazarlarında, dünya bazarlarında daha aparıcı mövqeyə malikdirlər. Onların dünya təsərrüfatı sistemindəki payları daha yüksəkdir. Bu istiqamətdə sonuncu sualımız Azərbaycanda da mövcud milli innovasiya sistemi haqqında müəyyən fikirləri də bildirmək lazımdır. Son illərdə bildiyimiz kimi Azərbaycan sürətli inkişaf yolu keçərək regionun ən inkişaf etmiş ölkəsi statusunu qazanmışdır. Təsadüfi deyildir ki, bizim ölkənin iqtisadi tarixi, yəni müstəqil ölkə kimi iqtisadi tarixi kifayət qədər qısadır, amma
Biz artık dünya iqtisadi mekanında özümüze layıklı bir ve özümüze məxsus bir deməli mərhələyə çatmışıq, bir yer tutmuşuq. Bugün Azərbaycan iqtisadiyyatı kifayət qədər dayanıqlı göstəricilər də iqtisadi artım tempini saxlaya bilmiş, milli valyutanın dönərliyinin sabitliyi təmin etmiş, inflyasiya səviyyəsinin proqnozlaşdırılan səviyyəsini qorunmuş, büdcə üzrü üzrə proqnozların yerinə yetirilməsini təmin edə bilmişdir. Baxmayaraq ki, son illərdə, xüsusilə bu illə artıq dünya təsərrüfatı sistemində kifayət qədər problemlər yaranmış və hər bir ölkə də istər-istəməz dünya təsərrüfatı ilə bağlı olduğu üçün dünya təsərrüfatı sistemində baş verən hər bir deməli, hadisə ölkə iqtisadiyyatında, milli iqtisadiyyatda öz əksini tapır. Belə bir çətin şəraitdə, belə bir çətin iqtisadi göstəricilər nöqteyi nəzərindən və dünyanın aparıcı deməli qiymətləndirmə qurumları tərəfindən Azərbaycan iqtisadiyyatına kifayət qədər, onun dayanıqlığına kifayət qədər deməli qiymət verilmişdir. Son nəticələri diqqətinizə çatdırmaq istəyirəm. 2018-ci ildə ölkədə təxminən 80 milyard manatlıq ümumi dəyər yaradılmışdır və adam başına düşən ümumi daxil həcmi artı 8 min manatdan yüksək olmuşdur. Ölkə iqtisadiyyatına bütün mənbələr hesabına 15 milyarddan çox ABŞ dolları həcmində investisiya qoyulmuşdur. Son illərdə deməli Dünya İqtisadi Forumunun hesabatlarında Azərbaycan rəqabətlik qabiliyyətlik reytinginə görə, iqtisadiyyatı açıqlıq reytinginə görə, innovasiya açıqlıq reytinglərinə görə, ümumiyyətlə iqtisadi inkişafın digər qiymətləndirmə meyarlarından görə kifayət qədər yüksək yerlərdə qərarlaşmışdır. Bunun haqqında informasiya kifayət qədər çoxdur və deməli, bu informasiyaların təhlili göstərir ki, bütün çətinliklərə baxmayaraq ölkəmiz həm ümumi deməli iqtisadi artım baxımından, həm davamlı, dayanıqlı inkişaf baxımından, həm də innovasiya, elmi texniki tərəqqi baxımından kifayət qədər deməli irəliləmiş və bu davam etdirilir. Ölkəmizdə elmi texniki tərəqqi yeni texnologiyalara bildiyiniz kimi kifayət qədər geniş deməli yer verilir. Bu sahə dövlətin daimi diqqət mərkəzindədir. Təsadüf edir ki, ölkə prezidentinin müxtəlif sərəncamları ilə ölkəmizdə deməli elmin inkişafı üzrə, elmi texniki tərəqqinin, yeni texnologiyaların, İKT-nin inkişafı ilə müxtəlif deməli proqramlar qəbul olunmuş, müxtəlif dövlət strateji yol xəritələri qəbul olunmuş. Bu sahədə deməli kifayət qədər innovativ və yüksək texnologiyalar əsaslanan rəqabət qabiliyyətli sənaye müəssisələri, polad istehsalı kompleksi, Sumqayıt kimya sənaye parkı, yüksək texnologiyalar parkı, Mingəçevir şəhərində sənaye parkı, yüksək texnologiyalar parkının açılması, ölkədə İKT-nin inkişafı ilə bağlı digər tədbirlər görülmüşdür. Və bu, bütün bu yeni yaradılan sənaye müəssisələri məhz yeni innovativ əsaslı sənaye sistemi üzərində qurulmuşdur. Bir deməli, faktı da diqqətinizə çatdırım ki,
Azerbaycan Respublikası Prezidenti İlham Əliyev'in 6 Noyabr 2018 tarihli fermanına esasen ülkemizde yeni bir kurum, İnnovasiyalar Agentliği yaradılmıştır. İnnovasiyalar Agentliği'nin esas demeli vazifesi, müasir texnika və texnologiyanın, müasir texnoloji avadanlıkların elde olunmasına yardım gösterilmesi, onların istilənməsinə, elmi-texniki tərəqqinin tətbiqini və istehsala tətbiqinin onun inkişafına kömək göstermesi məqsədi ilə yaradılmıştır. İnnovasiya Agentliyinin əsas hədəflərindən biri Made in Azerbaycan brendi ilə innovativ və yüksək texnoloji məhsul istehsalına və xidmətlərin göstərilməsinə təkan verilmək və habelə mövcud yerli brendlərin beynəlxalq arena çıxarılmasına şərait yaratmaqdan ibarətdir. Bunun haqqında bizim vaxtımız az olduğu üçün mən artıq deməli danışma lüzum bilmirəm. Bizim mühazirə mətnində bu haqqda kifayət qədər məlumat verilir. Sizin diqqətinizi isə belə bir cədvələ cəlb eləmək istəyirəm. Bu, ölkə üzrə elm və elmi tədqiqat işlərinə sərf olunan xərclərdir. Bayaqki müqayisədə, yəni xarici ölkələrlə müqayisədə bizim ölkəmizdə elm sahəsinə çəkilən xərclər hələ ki imkan daxilində bu ölkələrdə olan qədər də yüksək deyil. Amma onu qeyd edeyim ki, elm sahəsinə ayrılan vəsait dövlət büdcəsinin illər üzrə 0.5-0.7% arasında dəyişir. Amma bu rəqəm ifadəsində müəyyən qədər, kifayət qədər deməli artımla müşahidə olunur. Yəni dövlət büdcəsindən elmə çəkilən xərclər bu hissədə siz görürsünüz. Son ildə 117.8 milyon manat ayrılmışdır. Bu da ki ümumi büdcə xərclərinin 0.52% dövlət ümumi daxili məhsula nisbətində isə 0.15% təşkil edir. Düzdür, bu o qədər də yüksək rəqəm olmasa da, amma illər üzrə dinamika mövcuddur. Yəni, çünki bizim həm büdcə, həm ümumi daxili məhsul artımla uyğun olaraq, yəni artımla il və il müsaidə olunur və ona uyğun olaraq da bu sahəyə ayrılan vəsait də dinamikaya, artım dinamikasına uyğundur. Burada amma əsas bir məsələyə mən sizin diqqətinizi cəlb eləmək istəyirəm. Elmi sahəsinə, elmi tədqiqat işlərinə çəkilən xərclərin çox hissəsi dövlət üzərinə düşür. Bayaqları mən qeyd eləmişdim, xarici ölkələrdə bu sahədə daha çox ayrı-ayrı müəssisələrin, ayrı-ayrı firmaların xərcləri üstünlük təşkil edir. Bax, məsələ də bizim ölkəmizdə hələ qarşıda duran həll olması məsələlərdən biridir. Beləliklə, bu sahədə görülən işlər haqqında bizim mühazirə mətnində kifayət qədər aydın məlumat verilibdir. Bizim vaxtla əlaqədar olaraq mən bu məsələyə deməli daha çox vaxt sərf eləmək istəmirəm. Siz mühazirə mətnlərindən və mən təqdim elədiyim bu materiallardan məsələ haqqında daha ətraflı məlumat ala bilərsiniz. Yenə ənənəyə uyğun olaraq mən təklif edirəm mövzuya aid suallara diqqət yetirin və bu suallar əsasında öz mənimsəmə deməli mənimsəmə faizinizi və yaxud da ki necə dəyərlər necə mənimsədiyinizi müəyyən qiymətləndirə bilərsiniz və eyni zamanda aşağıda təqdim elədiyimiz ədəbiyyatdan da istifadə edə bilərsiniz. Beləliklə mən öz çıxışımı yekunlaşdırıram. Sağ olun, yeni görüşlərə kimi.